Salam mələk. Saat 12-yə qədər, zaten bir yarım saatdan sonra dəyəcəksiniz. Nə qədər seçici gəlir? 12-yə kimi harada səhv? Dəqiq rəqəm olsun. Dəqiq rəqəm. Siz TSK-yə nə demişsiniz? TSK-yə verdiyiniz rəqəm nə qədər olur? TSK-yə məlumat vermədim. Verməmsiniz, 2 saatdən bir məlumat vermirsiniz siz? Özümüzdə qeydiyyatlar aparmışıq. Ha, amma məlumat verməmişsiniz TSK-yə. Yuxarısı 40-45 nəfər olar. 12-yə qədər. Hə. Amma TSK-yə məlumat verməmişsiniz. Bunu qeyd edin. Siz də müstəqilsiniz. Mətən qəbul edirsiniz. Mətən olmur ki, mənim. Şəhərə xanım, nə qədər seçici gəlir indiyə qədər? 138. 138. Saat 2-yə qədər 138 dənə. 138 nəfər seçici gəlir. Hansı bir qanun pozuntusu olur? Olmuşdu qarşısında. Nə idi qanun pozuntusu? Bu məntəqədən keçib yuxarı 25-ci məntəqəyə getmişlər. Onda bir bəy qarşısına aldı. İmkan verilməli. Siz də müstəqil müşahidəçilərsiniz. Bu dairə 2015-dir, maşallah. Müstəqil müşahidəçiləri çox olur.